Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. İkinci dəfə ailə həyatı quran məşhur cütlük klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu və aktrisa Aysel İbrahimovadan xəbər var. Aktrisa sosial media hesabından yeni foto paylaşıb. Fotoda həyat yoldaşı Hüseyin də yer alıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Həmin fotoları sizlərə təqdim edirik, buyurun izləyin.